Qarabağdan könüllü olaraq Ermənistana üst tutan ermənilərin son günlər İrəvanda başnazir Nikol Paşinyana qarşı keçirdikləri etiraz aksiyaları, o cümlədən bəzi keçmiş qondarma rejimin dırnaqarası deputatlarının gizli görüşləri, nümayişlərdəki çıxışları ölkə hakimiyyətini ciddi şəkildə narahat edib. Erməni mətbuatında yayılan məlumatlarda bildirilir ki, başnazir həmin şəxsləri nəzarət altına almağı, sözü gedən törtöküntüləri isə xidməti dövlət maşınlarından və cangüdənlərindən məhrum etməyə əmr edib. Erməni mediasının gündəmindən düşməyən, separatçıların keçmiş dırnaqarası rəhbəri Samvel Şahramanyan isə xüsusi olaraq nəzarət altına alınıb. Belə ki, fevralın 21-i cangüdənin əlindən alınması ilə sakitləşməyən hakimiyyət onun özünün də üzərinə düşüb. Şahramanyan əvvəllər Qarabağda baş vermiş oğurluq işi üzrə şahid qismində dindirilmək üçün yenidən korrupsiyaya qarşı mübarizə komitəsinə çağırılıb. Ölkə mətbuatında o da qeyd olunub ki, baş verənlərin əsas səbəbi Qarabağdan könüllü çıxmış ermənilərin gözünü qorxutmaqdır. Xəbərə görə Paşinyan bununla da ona qarşı edilən etirazların qarşısını almaq istəyir. Məlumat üçün bildirək ki, Ermənistana köç edən ermənilər baş nazirə qarşı davamlı olaraq etiraz aksiyaları keçirirlər. Nümayişçilər çıxışlarında onlara vəd edilən pulu ala bilmədiklərini və işsiz qaldıqlarını, kirayə evlər tutmaq üçün pullarının olmadığını deyirlər.